Salam, hər vaxtınız xeyir, əziz və dəyərli izləyicilər. Qarabağla bağlı xəbərlərimizi erməni şərəfsizləri dislayk edir. Xəbəri layk edərək bizə dəstək olmanızı xahiş edirik. Ermənistanda bu il noyabrın 16-sında baş vermiş döyüşlərdə hərbi nizamnamə qaydalarını pozmaqda ittiham olunan bir qrup erməni hərbçi həbs edilib. Bu barədə Sputnik Ermənistan məlumat yayıb. Yerli İstintaq Komitəsinin məlumatında həmin gün saat 11:30-da döyüşlər zamanı müdafiə postunun komandiri, böyük və iki gözətçinin hərbi nizamnamə və döyüş növbətçiliyi qaydalarını pozduqları deyilir. O cümlədən erməni hərbçilər postu tərk edərək qaçıblar. Ermənistan silahlı qüvvələrinin daha 24 hərbçisi mühasirəyə düşüb və Azərbaycan hərbçiləri tərəfindən əsir götürülüblər. Cinayət işi çərçivəsində daha bir zabit həbs edilib. Məlum olub ki, batalyon komandirinin tədris hissəsi üzrə müavini olan mayor batalyona həvalə olunmuş mövqenin başçısı olsa da oranı tərk edib. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin sabiq əməkdaşı Zakir İsmayılovun 2002-ci ildə Naxçıvan Muxtar Respublikasının Milli Təhlükəsizlik Nazirliyinin şöbə rəisi vəzifəsində xidmət edərkən İran xüsusi xidmət orqanları tərəfindən casus kimi əməkdaşlığa cəlb olunması faktı ortaya çıxıb. Bu barədə Demokrat Azad Penitensiyar Xidmətdəki mənbədən məlum daxil olub. Məlumatlara görə Zakir İsmayılov 1989-1992-ci il və 1996-2003-cü illərdə Naxçıvan Muxtar Respublikasında Milli Təhlükəsizlik Nazirliyində çalışıb.